Azərbaycan Respublikasına gələn əcnəbilərdən dövlət sərhədində viza rəsmiləşdirilməsi və sərhəd nəzarəti zamanı rüşvət alınması, qərəzli surətdə qanuni ödənişlərdən artıq məbləğlərin tutulması barədə daxil olan məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti və Dövlət Sərhəd Xidməti tərəfindən birgə kompleks əməliyyat texniki tədbirlər həyata keçirilib və çoxsaylı cinayət faktları qeydə alınıb. 2018-ci il yanvarın 26-sında keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində Bakı Beynəlxalq Hava Limanında ölkəyə gələn əcnəbilərin viza rəsmiləşdirilməsi zamanı xidməti vəzifə səlahiyyətlərindən sui-istifadə edərək qanunla müəyyən edilən ödəmələrdən artıq məbləğdə pul alan Xarici İşlər Nazirliyinin Konsulluq İdarəsinin Beynəlxalq Hava Limanındakı viza şöbəsinin 3-cü katibi Elton Xəlilinin qanunsuz əməlləri ifşa edilərək saxlanılıb. Həmçinin dövlət sərhəd nəzarəti prosedurlarında heç bir rüsum ödənilmədiyi halda ölkəyə daxil olan xarici ölkə vətəndaşlarından əsassız olaraq müxtəlif məbləğlərdə pul alan Dövlət Sərhəd Xidmətinin hava nəqliyyatında Sərhəd Nəzarət İdarəsinin Beynəlxalq Hava Limanında zabit nəzarətçisi Baş Leytinant Latif Zeynalovun və nəzarətçi Gizir Zaur Qasımlının qanunsuz əməlləri ifşa edilərək cinayət başında saxlanılıblar. Qeyd olunan şəxslərdə müxtəlif məbləğlərdə ayrı-ayrı ölkələrə məxsus xarici valyuta əsinasları aşkar edilərək götürülüb. Xarici vətəndaşlar həmin şəxslərin qanunsuz əməlləri barədə ətraflı məlumat veriblər. Hazırda Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində araşdırmalar davam edir. Azərbaycan Respublikasının beynəlxalq aləmdəki müsbət imicinə, ölkədə turizmin inkişafına zərər vurulması hallarının qarşısının alınması üçün bundan sonra da qətiyyətli tədbirlər görüləcək.